piyanino ilə tanış olanda hələ 4 yaşı vardı. Öz dili ilə desək, uşaqlıqdan bu alət onun sevimli oyuncağına çevrildi. Dünya şöhrətli piyanoçu və bəstəkar Fazil Say xoşbəxtliyini musiqinin dilində tapıb. İndi onu son 30 ilin ən yaxşı bəstəkarlarından biri kimi tanıyırlar. 1970-ci ildə Ankara'da dünyaya gəlib. Türk olduğum üçün bəxtim gətirib deyir. Amma sənəti ömrünün çox hissəsini xarici ölkələrdə keçirib. 8 il Almaniyada, 7 il Amerikada yaşayıb. İl ərzində dünyanın müxtəlif ölkələrində 300-ə yaxın konsert verən piyanoçu bəstəkar özünü həm də dünya vətəndaşı hesab edir. Atası Əhməd Say həm yazıcı, həm də musiqiçi idi. Onu bu sənətə yönəldən də elə atası olmuşdu. Fazil Say dodaq damaq çapığı ilə dünyaya gəlmişdi. Elə körpə yaşında əməliyyat olunaraq çapıq dodağı tikilir. O zamandan həkimin nəfəsli çalğı aləti ifa etməsi tövsiyəsi ilə melodiyalar ifa etməyə başlayır. İlk bəstəsini 14 yaşında yazan bəstəkar Ankara Dövlət Konservatoriyasında istedadlı uşaqlar üçün ayrılmış bölümdə dərs alaraq konservatoriyanın piano və bəstəkarlıq bölümlərini tamamlayır. Çox keçmir, Avropanın gənc solistlər müsabiqəsində qələbə qazanır. Bir ildən sonra isə New York'da keçirilən qitələr arası yarışmanın qalibi olaraq konsert kariyerasına başlayır. Fazil Sayın, Aşıq Veysəlin Qara Torpaq adlı bandısından bəhrənlənərək yazdığı Black Earth adlı albomu Amerika Birləşmiş Ştatlarında Billboard siyahlarında yüksək pillədə yer alıb. Fazil Sayın yaradıcılığı əslində bir möcüzədir. Türk şərq detalları ilə zəngin olan musiqinin məhz Fazil Say ilə Avropanı fəth etməsi sözün əsl mənasında sənətin qələbəsidir.